Doktor, saç tökülməsi hormonal səbəbdən yarana bilərmi? Bəli, düz vurğulayırsınız. Bəzi hallarda saç tökülməsi hormonal səbəbdən yaranır. Saç tökülməsi ilə yanaşı, aybaşı pozulması, üzdə akne, yağlanma, çəki artımı və sairə kimi əlamətlər də varsa, güman etmək olar ki, bu hormonal pozğunluqlarla əlaqədardır. Ona görə də belə hallar varsa, mütləq şəkildə həkimə müraciət edib bu səbəbi tapmaq lazımdır. Lakin demək olmaz ki, saç tökülməsi həmişə hormonal pozulmalardandır. Xüsusən vitamin çatışmazlığı, məsələn, D vitamini çatışmazlığı, qalxana bəzər bəzinin problemləri son nəticədə saç tökülməsinə gətirib çıxarda bilər. Ona görə də saç tökülməsi varsa, həkimə müraciət olunmalıdır. Yaxşı olar ki, bir neçə həkimə müraciət olunsun, bir neçə ixtisas həkiminə. Yəni həm ginekoloq baxmalıdır, eyni zamanda dəri problemlərindən də bilirsiniz, saç tökülməsi yarana bilər. Dəri həkimi də bunu qiymətləndirməlidir, eyni zamanda da endokrinoloq müayinəsindən keçməlidir və saç tökülməsinin dəqiq səbəbi tapılmalıdır. Çünki bilirsiniz, saç tökülməsi olanda bəzən onlar hər hansı bir şampunlardan və yaxud da başqa bir vasitələrdən istifadə etməklə bunun qarşısını almağa çalışırlar. Amma bunlar çox vaxt faydasız olur. Nəyə görə faydasız olur? Çünki daxildə hər hansı bir problem var. Məsələn, qeyd etdiyimiz kimi hormonal bir problem və yaxud da başqa bir vitamin çatışmazlığı və sairə var. Və bu son nəticədə saç tökülməsinə gətirib çıxardır. Bu səbəbi tapandan sonra, aradan qaldırandan sonra saç tökülməsi qarşısını asanlıqla almaq mümkün olur.